Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. ATV'də yayımlanan rəngarəng programında qalmaqallı açıqlamalar diqqət çəkib. Milli Az xəbər verir ki, efirin qonağı olan müğənni Ülviyyə Namazova həmkarı Vəfa Şərifovanı sərt sözlərlə yada salıb. Aralarında yaranan soyuqluğa aydınlık gətirən sənətçi onun bir zamanlar mebel dükkanında satıcı olmasını üzünə vurub. İnsan özündən razı olmalı deyil, Füzulidən qaçqın olmuşuq. Qonşuların verdiği paltarlarla büyümüşəm. Dükkanda mebel satmışsan, sən kimsən? Hamımız eyni qazandan çörək yeyirik. Bəlkə də Şəbnəm Tovuzlu ilə dost olduğuma görə mənə belə münasibət göstərir.